Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycanın xalq artisti Vaqif Abutalibov vəfat edib. Oxu24.com Oxu Aza istinadən məlumatına görə Vaqif Abutalibov dünən 73 yaşında dünyasını dəyişib. Qeyd edək ki, o 16 yaşından truba ifaçısı kimi müxtəlif musiqi birliklərində çalışıb. Vaqif Abutalibov yaradıcılığa Tofiq Əhmədovun rəhbərlik etdiyi musiqi ansamblında başlayıb. Sonra fəaliyyətini Qaya Vokal İnstrumental Ansamblı ilə davam etdirib. Onun yaradıcılığının ən parlaq dövrü Rəşid Behbudovun rəhbərlik etdiyi ansamblın fəaliyyəti ilə bağlıdır. Vaqif Abutalibov dünyanın bir çox ölkələrində Azərbaycan musiqisinin tanıtma missiyasına layiqincə xidmət edib. Qeyd edək ki, Vaqif Abutalibov Ulu Öndər Eydər Əliyevin sərəncamı ilə əməkdar artist və xalq artisti fəxri adlarına layiq görülüb. Mərhum sentyabrın 17-sində Yasamal qəbrəstanlığında torpağa tapşırılacaq. Allah rəhmət eləsin.